I'm sending this message through various different channels to reach my dear Russian friends. Əziz Rus dostlarıma və Ukraynada olan Rus əskərlərinə müraciət edirəm. Bugün sizə ona görə səslənirəm ki, çünki dünyada baş verən hadisələr var ki, sizdən gizlədilir. Bu dəhşətli hadisələrdən xəbərdar olmağınız lazımdır. Bunu dünyaca məşhur aktyor Arnold Schwarzenegger Rusiya ilə bağlı xatirələrini danışaraq Rus xalqına video müraciətində bildirib. The strength and the heart of the Russian people have always inspired me. Rus xalqının gücü və ürəyi mənə həmişə ruhlandırıb. Ona görə də ümid edirəm ki, siz mənə Ukraynadakı müharibə və orada baş verənlər haqqında həqiqəti söyləməyə icazə verəcəksiniz. Heç kim öz hökuməti haqqında tənqid eşitməyi sevmir. Ancaq Rus xalqının çoxdankı dostu olduğum üçün ümid edirəm ki, sizə dediklərimi eşidəcəksiniz. Bilirəm ki, hökumətiniz sizə deyir ki, bu müharibə Ukraynanın denazifikasiyası üçündür. Ukraynanın denazifikasiyası? Bu doğru deyil. Ukrayna Yahudi əsilli prezidentli ölkədir. Atasının üç qardaşı faşistlər tərəfindən öldürülən prezidentin. Bu müharibəyə Ukrayna başlamadı. Bunu neonasistlər və nasistlər başlatmayıb. Bunu Kreml hakimiyyəti başladıb. Bu, Rus xalqının müharibəsi deyil. Ötən həftə BMT-nin 141 dövləti Rusiyanın təcavüzkar kimi tanınmasına səs verib və Rus qoşunlarının dərhal çıxarılmasını istəyib. Dünyanın hər yerindən yalnız 4 ölkə Rusiyaya səs verib. Bu faktdır. Rusiyanın Ukraynadakı hərəkətlərinə görə dünya Rusiyadan üz çevirib. Uşaq xəstəxanası və doğum evi də daxil olmaqla bütün məhəllələr Rus artilleriyası və bombaları ilə dağıdılıb. Əksəriyyəti uşaqlar, qadınlar və qocalar olan 3 milyona yaxın Ukraynalı qaçqın öz ölkəsini tərk edib. Daha çox insan getməyə çalışır. Bu humanitar böhrandır. Rusiya öz qəddarlığına görə indi dövlətlər birliyindən təcrid olunub. Üstəlik, sizə bu müharibənin Rusiyanın özü üçün nəticələri barədə həqiqəti söyləmirlər. Ürək ağrısı ilə deyirəm ki, minlərlə Rus əskəri həlak olub. Onlar öz vətənləri uğrunda döyüşən Ukraynalılarla işğal uğrunda mübarizə aparan Rusiya rəhbərliyi arasında qaldılar. Schwarzenegger həmçinin çox sayda Rus hərbi texnikasının məhv edildiyini və yaxud əskərlər tərəfindən atıldığını qeyd edib. Günahsız mülki əhalinin üzərinə atılan Rus bombaları elə dağıntılara səbəb olub ki, dünyanı o qədər hiddətləndirib ki, tarixdə ən ağır qlobal iqtisadi sanksiyalar tətbiq edilib deyə aktyor bildirib.